Bakıda suveren fondların beynəlxalq forumunun 14-cü illik iclası keçirilir. Dəyişiklik naminə sərvətin səfərbər edilməsi adlı forumda Dövlət Neft Fondunun icraçı direktoru İsrafil Məmmədov bildirib ki, fondun portfeli optimal şəkildə bütün riskler nəzərə almaqla tərtib edilib və 80% beynəlxalq birjalarda kotirovka olunan qiymətli kağızlardan ibarətdir. Qeyd edək ki, suveren sərvət fondları təbii sərvətlərdən əldə edilən gəlirlər hesabına formalaşan dövlət maliyyə fondlarıdır. 6 trilyon dollardan artıq vəsaiti idarə edən 32 ölkənin təmsil olunduğu suveren fondları birləşdirən vahid beynəlxalq təşkilatın təsisində Dövlət Neft Fondu ilkin təşəbbüskar kimi çıxış edib. Suveren fondların beynəlxalq forumunun ilk tarixi görüşü də 2009-cu ildə Azərbaycan hökumətinin təşkilatçılığı ilə Bakıda keçirilib. 35-dən çox ölkənin 50-yə yaxın fondunun təmsil olunduğu forum. Həmçinin dünyanın bir çox nüfuzlu maliyyə investisiya sahəsində olan qurumların qonaq qismində iştirakı ilə öz fəaliyyətinə başlamışdır. Tərəfdar şirkətlərlə birgə dünyada baş verən iqlim dəyişkənliyinin, həmçinin belə deyək, sosial və idarə etmədən gələn dəyişiklər investisiya siyasətində qurumların əks olunması ilə bağlı ilk dəfə olaraq bu sosial tərəfin təsirləri barədə bir açıqlama olacaq.